Samuxda milli qəhrəman Elton İskəndərovun xatirəsinə həsr olunan bələdiyyələr arasında futbol üzrə rayon turnirinə yekun vurulub. Ənənəvi olaraq hər il keçirilən yarışda rayonun müxtəlif kənd və qəsəbələrini təmsil edən 8 komanda iştirak edib. Dairəvi sistem üzrə keçirilən yarışın yarımfinal mərhələsində Ağasibəyli bələdiyyəsi ilə Samux şəhəri, eləcə də institutla Qarayeri qəsəbələrinin komandaları qarşılaşıb. Yarımfinalda daha güclü olan Ağasibəyli və Qarayeri komandaları finalda üz-üzə gəliblər. Gərgin və maraqlı keçən final qarşılaşmasında Ağasibəyli komandası 3-2 hesabı ilə qalib gələrək bələdiyyə kubokunun qalib olub. Yarışın sonunda qaliblərin təntənəli mükafatlandırma mərasimi təşkil olunub. Rayon rəhbərliyinin də iştirak etdiyi rəsmi hissədə 10 ildir keçirilən çempionatın əhəmiyyətindən danışılıb. Rayonda bu kimi yarışların da davamı olacağı vurulanıb. Sonda isə qalib komandaya fəxri fərman, medal və kubok təqdim olunub. Eyni zamanda yarışın ən yaxşı oyunçuları qiymətli xatirə hədiyyələri ilə mükafatlandırılıb.